Videomuzu beğenseniz, beğen düğmesini basmağı ve kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmaq için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı. Növündən asılı olmayaraq, təbiətlə bağlı olan istənilən yürüyüş və kamping üçün ən vacib amillərdən biri də geyimdir. Təbiətdə olarkən ilk növbədə öz təhlükəsizliyinizi və rahatlığınızı fikirləşməli və buna uyğun geyinməlisiniz. Geyim seçərkən gedəcəyiniz marşrutu, ərazinin reliefini, həmin gün və o gündən sonra minimum 3 gün ərzində olacaq hava şəraitini, gedəcəyiniz bölgədə olan zərərli həşəratları və sürünənləri, kəskin temperatur dəyişikliklərini və bunun kimi bir çox amilləri nəzərə almalısınız. İlin fəslindən asılı olmayaraq hər zaman yanınızda əlavə geyimin olması sizin üçün üstünlük təşkil edər. Ayaqqabı olaraq uzun boğazlı çəkmələr və ya sırf yürüyüşlər üçün olan idman ayaqqabıları daha məsləhətlidir. Hərbi çəkmələr də geyinə bilərsiniz. Hər şeydən öncə telefonunuzu enerji ilə öncədən doldurun. Mümkünsə özünüzdə powerbank götürün və təbiətə çıxarkən getdiyiniz yer haqqında yaxınlarınıza qeyd buraxmağı unutmayın. Yürüyüş zamanı doğa sevərlərin başına gələ biləcək hadisələrdən biri də yönü itirməkdir. Gedəcəyiniz yerlərə görə hazır olmalısınız. Çantanıza yürüyüş edəcəyiniz məkana uyğun olan əşyaları alın. Çantanızın çəkisini düzgün yerləşdirməsəz əzələ və bel ağrısı, müvazinət pozuntusu, enerji itkisi kimi problemlərlə üzləşə bilərsiniz. Ona görə də çantanızı yığarkən ən əsas lazım olacaq əşyaları özünüzlə götürün. Artıq hazırsınız və planladığınız şəkildə doğa gəzintisinə gedirsiniz. Doğayı gəzərək kəşf etmək üçün bədənin sağlamlığına böyük faydası var. Siz sevərək və mütəmadi olaraq yürüyüş etsəniz daha sağlam, daha şən, daha enerjili və gümrah olduğunuzu görəcəksiniz. Çünki yürüyüş edərkən siz doğa ilə baş başa qalaraq gündəlik stresdən, yorğunluqdan uzaq qalacaq və təmiz havanı ciyərlərinizə çəkərək ruhunuzu bəsləyəcəksiniz. Videomuzu bəyəndisə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmaq için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.